Salam əleyküm. Xoş gəlmisiniz. Buyurun, necə köməkliyi göstərə bilərik? Salam qardaş. Bilirsiniz, mən bir kitab axtarıram. Yazısının adını desəydiniz, köməkliyi göstərərdik. Yazısının adını... Bəli. Vallahi əslində elə problem də ondadır da, yazısının adını unutmuşam. Bəlkə hər hansı bir məşhur əsər var, onu deyin, o üzrə sizə kitabı verək. Məşhur əsəri deyəndə ki, əslində mən o yazısının xəstəsiyəm, amma nəsə yaddan çıxartmışam, xatırlaya bilmirəm. Yazısının adını bilmişsinizsə, biz sizə köməkliyi göstərə bilmərik. Bir dəqiqə qardaş, əslində xırda bir məlumatım var o yazısı haqqında. Səhv eləmirəmsə o yazısı həm pivə buraxır, həm də nəsə teatr yazır, belə bir şey. Necə, pivə? Bəli, bəli. Adı nəsə pivə ilə bağlıdır, hansısa pivə ilə. Maraqlıdır. Yəqin Arthur Miller deyirsiniz, hə? Kim, necə? Dramaturqun adı Arthur Millerdir, yəqin onu deyirsiniz. Ay, sağ ol, bəli, bəli, hə, onu deyirdim. Var sizdə o kitab? Bəli, var. Zəhmət olmasa verərdiniz də. Yaxşı. Deyirəm, maşallah olsun. Görürəm, məndən az kitab oxumursunuz. Belə də demək olar. Əslində, bir söz soruşmaq istəyirəm, siz bilərsiniz. Qardaşım, bu Miller qardaş var, ümumiyyətlə bu belə babat kitab yazır, yoxsa elə belə yola verir? Əcdahadır. Doğrudan. Eşitmişdim əslində. Bu il axırıncı yazdığı kitab var idi. Nə idi onun adı? Hayda, nə idi əsərin adı? Arthur Miller 2005-ci ildə ölüb. 90 yaşında. Yox, qardaş, ola bilməz. Sən səhv salırsan. Doğrudan ölüb. Nə yaxşı ki, sən dedin. Buyurun, Arthur Miller. Ödənişi zəhmət olmasa kassaya verərsiniz. Baş üstə. Çox sağ ol, qardaş. Buyurun, dəyməz. Qardaş, çox sağ ol. Dəyməz, buyurun.